Salam əziz şagidlər. Bu gün biz sizinlə 6-cı dərsimizin testlər izahı bölümünə baxırıq. Dövlət İmtahan Mərkəzinin qiymətləndirmə tapşırıqları 5-ci sinif ingilis dili dərsliyimizdən. İlk testimiz, eee, demək ki, A variantından başlayırıq. Burada bizə deyir ki, choose the correct variant, düzgün variantı seçin. My friend lives in, mənim dostum yaşayır. Biz burada deməli ölkə yaxud şəhər adı seçməliyik. French biliriki fransız deməkdir. Japanese Japan, yəni Japan, Yaponiyalı, Italian, Italian, Spain isə İspaniya deməkdir. Deməli İspaniya burada artıq demək ölkə adıdır. Ona görə məkan adı da və biz D variantını, burada düzgün cavab D variantıdır. İkincidə uh, there are different holidays in different countries. Deməli əm burada biz ə, there are deyirsə, ey girmə, yəni article-dan ə, gələn ismin qarşısında ey girmə, yəni, article istifadə etmirik. Çünki ondan sonra gələn isim cəmdə olur. Demək bura boş qalacaqdır ya B-də ya da C-də. There are different holidays in different countries. Burada da ə, yəni ə, ölkələr fərqli, konkret bir ölkədən danışılmır ə, və hə, hətta burada isim cəm də verilibdi. Düzgün cavab C variantı da. 3-cü testimizdə ə, The Brighton Carnival is May. Biz demişdik ki, söz önlərində ayların qarşısında hansı söz önü gəlir uşaqlar? Əlbəttə ki, ayların qarşısında in söz önü gəlir. In May. 4-cü testimizdə iyelik halı tapmalıyıq. Ə, Deməli, it is fun, demək, ümumiyyətlə it is görürüksə bu yiyəlik hal ola bilməz. Keçirik növbətiyə. Jack wish is to visit air balloons festival. Bu doğrudur, düzgün cavab B bəndidir. Burada bu yiyəlik hal my friend is at the festival now. Hal-hazırda dostum festivaldadır. Nelly is glad to go to hollow festival. Yəni Nelly is glad. Nelly şaddır, məmnundur. 5-ci testimizdə ə, deməli ə, choose the synonym of the underlined word, altına xətcikilmiş sözün sinonimini tapacayıq. Happy xoşbəxt, ə, şən deməkdir. Demək bunun sinonimi də interesting ya da glad. Glad, glad olacaqdır burada 5-ci də. Deməli, "Next glad to be at the battle of orange in Italy." Okay? Düzgün cavab D variantı. 6-cı testimizdə during carnivals Uh, people usually uh, insanlar baxın burada ə, ə, əvəzlik deməli cəmdə verilibdir və üstəlik present simple zaman zərfindən, yəni istifadə olunubdur. Ona görə burada biz ə, elə bir fel seçməliyik ki, orada ə, deməli düzgün olsun. Uh, A variantı uyğun gəlir. Where during festivals people usually wear special costumes wear geyinməkdir. Deməli heç bir şəkilə qoymuruq. Niyə qoymuruq? Çünki ə, are wearing ola bilməz. Çünki ə, burada ümumi bir vəziyyətdən danışılır. Hazırkı mövcud vəziyyəti izah eləmir uşaqlar. Ona görə present continuous ola bilməz. Wears də ancaq he, she, it olsaydı s olardı. Is wearing də ki, burada konkret, yəni nə zaman ə, Yəni hazırki mövcud zamandan bəhs etmir. E, yəni sadəcə olaraq ümumiyyətlə general anlamda during festivals festival ə, ə, ərzində insanlar adətən ə, yəni xüsusi kostyumlardan istifadə edirlər. wear. Sizə kostyumlar geyinirlər. A bəndə düzgün cavabdır. 7-ci dəm Deməli, biz burada choose the sentence with the noun and the plural. Aha, cəmdə olan ismi tapbalıq. Baxırıq isimlərə. Deməli, uh, language, ehm um... Aha, language dil təkdədir. I like uh, lighting a pumpkin. Baxın, təkdədir isim. Getdi B bəndində. Aha, C bəndində xəbərimiz cəmdir, ismimiz cəmdir. The streets are full of people. Uh, bu doğru cavabdır, C bəndi. Amma D bəndində də festival təkdədi, da təkdədir, you uh, da təkdədir. Düzdür, you cəmdə də ola bilər sizlər anlamında, amma festival sözü təkdədir. Uh, deməli, 8-ci də Və burda nədir sifəti tapmalıyıq? Sifət əlbəttə ki, necə, nəcür sualına cavab verir. Burda necə sualına cavab verən colorfuldu, rəngli. Balloon şardı 2 getdi. Country ölkədir 3 getdi. Favorite sevimli 4, bir də alone tənha 5. 1 4 5. 9-cu testimizdə The in Brighton is very colorful. Çox rəngarəngdir. The nə? Dəyiş ola bilərmi? Battle. Xeyr, 1 getdi. The festival, festival. Bu doğru cavabdır. Celebration, həmçinin də celebration da ola bilər. Qeydiyat. 2 3 birdə carnival carnival pumpkin götürə bilmərik balqabaq deməkdir. 2 3 5. Daha sonra 10-cu testimizdə match the words hissələri birləşdirməliyik. To wear geyinmək, nəyi geyinə bilərik biz burada? Costumes D variantı birdə. İkincidə to celebrate qeyd etmək, nəyi qeyd etmək? festivals festivalları qeyd etmək to bake bişirmək deməkdir. Nəyi bişirmək? Pies, pirog, pirog bişirmək və s. Və keçirik digər növbəti variantımıza. Aha, burada deyir ki, bir dəqiqə yaxınlaşdırım. Okay, deyir ki, it is good to offer yours, uh, your your seat aha e, burda e, two elderly people olacaqdı çünki from dan dəndə on üzərindədir e, with isə ilə birlikdədir amma two isə a a yadır a a ya olanda yaşlı insanlara anlamında biz to nu verə bilərik yəni yaşlı insanlara öz yerini təklif etməyin yaxşı bir şeyidir deməli burada two olacaqdı ikincidə the these seats are for children or elderly people Deməli, these seats are burada heç bir şey qoymayacağıq, çünki konkret hansı uşaqlar üçündür deyilmir və burada elderly people sözü də cəmdə işlənibdi. Burada da həmçinin uşaqlar da cəmdədir. Hər iki tərəf boş qalır. Deməli, these seats are for children or elderly people. 3-cüdə uh, choose the opposite of the underlined word ə altına xəç çəkilmiş sözün antonimini tapmalıyıq. Sözümüz yanqdır. Yanğın young anton yanq nə deməkdir? Gənc cavan deməkdir, düzdür? Bunun antonimi nə ola bilər? Yaşlı, qoca. Impolite ədəbsiz, nəzakətsiz. Great əla, national milli. Old-dakı yaşlı deməkdir. Ona görə də D variantı doğru cavabdır. 4-cü testimizdə the guests ə, qonaqlar tea with cookies now. Ha, now deyirsə uşaqlar. Deməli biz burada nəyə gətirəcəyik? Present continuous, indiki davam edəcəz zamanı. Yəni o nədir? to be plus verb plus ing şəkilçisi. O da hansın da var? Təbii ki, bunda var. Um, üstəlik də bizim guests, yəni qonaqlar sözümüz cəmdədir. Ona görə də tam uyğun olaraq C variantıdır. The guests are drinking tea with cookies now. 5-ci də any festivals in your country? As uh, toal cümləsidir cümləmiz üstəlik ismimiz də cəmə verilibdi. Deməli biz təkləri yığışdırırıq, zərləri. Ə burda B variantı tam olaraq uyğundur. Are there any festivals in your country? B variantı doğru cavabdır. 6-cıda correct word düzgün sözü seçməlik. I am glad the festival. Ə festival nə nə etmək üçün indi şadam? Görə-yəni nə etmək üçün şaddır? To wear geyinə olar festivalı. Xeyr. Ə, ə deməli bu belə ola bilərdi ki burada for işlənsin I'm glad to wear for the festival. Festival üçün geyinib keçməyə xoşlayıram, amma burada for olmadığına görə biz onu götürmürük to dance rəqs etməkdir. Onda dance varsa burada at olmalı idi at the festival. Festivalda rəqs etməyi xoşduram. B də deyil. To invite dəvət etməkdir. Invite sözü olsaydı, əgər onda burada to olmalı idi. O da deyil və I am glad to visit the festival. Festivala ziyarət etməkdən, festivalda iştirak etməkdən, getməkdən, görməkdən ləzzət alıram. Xoş xoşum gəlir, yəni ə T variantı doğru cavabdır. 7-ci testimizdən choose the sentence with the modal verb. Uşaqlar, modal feel, modal verb deyən kiminə gəlir ağzım, ağlımıza? can, may, must. Bunlar gəlir, düzdümü? Biz də baxırıq cümləmizdə tez anladıq, anlamadıq. Harda can varsa, deməli can var burada. Bu modal feldir. What can you tell me about your culture? Deməli C variantı doğru cavabdır. 8-ci də I like tea with candies. Okay. A uh, tea nədir? Çaydır, düzdür? Biz çay nəyini edirik? Yeyirik, içirik, ala da bilərik, amma əsasən içirik, düzdür? Ona görə 1-incini yığışdırdıq, eating olmur. 2-ci having qəyyə uh, okay, ola bilər bu. I like having tea with candies, bu almaq da ola bilər içmək də ola bilər. Sonra serving, e, yəni serv serv etmək, e, xidmət göstərmək. I like serving tea with candies. Yəni çayə şirniyyatla qonaq etməyə, e, yəni ki, da insanlara qonaq etməyə xoşdoyuram. Working drinking olmayacaqdır əlbəttə ki. A, yox, drinking olacaq, working olmaz. Drinking olur. Bir də offering, təklif etmək. Deməli, having, serving, drinking, offering doğru cavablardır. 9-uncu da makeup a sentence cümlə qur. Deməli biz burada cümlə quracağıq. Deməli to learn culture i about want Azerbaijan. Belə olacaqdı ki I want to learn okay about Azerbaijan culture. Okay? 3 5 1 4 6 2 10-cu testimizdə match the questions to the answers. 1-ci suallara baxırıq, sonra cavablarını tapırıq. What festival can you see in France? Fransa'da hansı festivalı, yəni tez-tez görmək mümkündür? Burada air balloons festival, yəni hava balonları festivalını. 2-ci də in what country does he running of bulls take place? Ə deməli hansı ölkədə öküzlərin qaçışı yəni festivalı yer alır? Bu əlbəttə ki İspaniyadır, D variantı və üçüncüdə who brings a presents to children at Christmas, yəni milad günü bayramda, yeni ildə uşaqlara hədiyyəni kim gətirir? Əlbəttə ki Santa Claus. Deməli üçüncüdə də A bəndidir. Və keçirik digər variantımıza. Aha, C variantı burda. Okay. Bu da C variantıdır. Mən fikirləşdim ki, bunları bölmə-bölmə keçimuşuq uşaqlar. Yəni hər bölməyə bir video dərs çəkim o olmasın. Bir video dərsimizdə hər 3 bölüm yer alacaqdır. A, B və C variantları. Okay, birinci testimizdə there is a big supermarket our school. Aha, deməli böyük bir məktəb var a biz between deyə bilmərik çünki between olsaydı onda burada başqa bir məkanadı bildirən söz olmalı idi ki, yəni onların hər ikisinin arasında. Deməli, yox, bu deyil testimiz. Çox üzü istirəm bir saniyə. 42 gəlmir. A, budur, tamam. Oke, bu cavab variantıdır. Deməli, there is a long queue at aha, there is a long queue olacaqdı burada. Yəni Ə, uzun bir növbə var at the bus stop konkret yəni avtobus dayanacağının ə, dayanacağında uzun bir növbə var ona görə b variantıdır burada ikincidə mr smith in front of the hotel at the moment The uh, male hal hazır present continuous olmalı da burada düz dü Mr Smith de də tek dedi the male is standing olacak Mr Smith is standing in front of the hotel at the moment. Üçüncü dem choose the opposite of the underlined word. It is wrong to touch people's heads in Thailand. Biz burada wrong sözünün deməli antonimini tapmalıyıq. Different fərqli, clever ağıllı, late gec, right doğru deməkdir. Burada doğru cavab D bəndidir. It is right to touch people's heads in Thailand. 4-cü testimizdə deməli yiyəlik aldı tapmalıyıq. Injact country. Aha. Deməli burada bu artıq yiyəlik aldı. Jackin yaşadığı ölkədə it's bad to jump the queue. Yəni sıranı atlamaq ə, pis bir şeydir. Elə A variantı burda doğrudur. Ümumiyyətcə uşaqlar, it's görürüksə o yiyəlik hal ola bilməz. Ə, sonra apostrof s-dən sonra, yəni şəxs vəft şəxs bildirən sözdən sonra apostrof s qoyulanda və ondan sonra fel gəlirsə, ə, deməli ə, Jack is visiting his aunt Helen. Burada artıq present ə, öz istirəm ismin yəni halından söhbət gedə bilməz. Hal-hazırda Jack öz ə, ə, Helen xalansını ziyarət edir və s. 5-ci testimizdən deməli modal feli tapmalıyıq. Modal fel B variantında görsənir. Students can't chew gum at the lesson. Uşaqlar dərslərdə saqqız çeynəyə bilməzlər. Və 6-cı e, testimizdə many people in front of the cinema. Many people cümləmiz baxırıq ki, uşaqlar sual cümləsidir. Sual cümləsində isə təsdiqləri yığışdırırıq. Yəni zeri zera getdi, a ilə d getdi. Sonra baxırıq ismimizə. İsmimizdə əgər many people, yəni isim cəmdədəsə, deməli xəbər də cəmdə olmalıdır. Are they olacaqdır. Are there many people in front of the cinema? Və 7-ci testimizdə e, nə deyir bizə? Choose the sentence with the noun in the plural gender olan, e, ismi cəmdə olan cümləni seçməliyik. Xəbər burada təkdədir, deməli təkdədir. Ondan sonra e, children, bəli, burada cəmdədir. Like to jump over the fire. Children cəmdədir. Bəli, bu doğru cavabdır çünki burada door təkdədir. E, Mexican food də həmçinin təkdədir. Xəbər də təkdədir. B variantı burada doğru cavabdır. 8-ci testimizdə in Azerbaijan mothers burada düzgün sözü tapmalıyıq. Different cookies in Nowruz. Novruzda müxtəlif cür kukilər, e, yəni peçenyələr e, hazırlayırlar, bişirirlər. Light işıqlandırmaqdır, e, celebrate qeyd etməkdir. Burada biz bake-i götürəcəyik uşaqlar. Birdən make-i götürəcəyik. Çünki bake bişirməkdirsə, make hazırlamaq, düzəltmək, ortalığa çıxartmaq deməkdir. Surda atmaqdır. 3-5 doğru cavab dır. 9-cu testimizdə make a sentence. Burada artıq cümlə ə, düzəldirik. Deməli, hows is decorate with people lights. Deməli, üh. -hə. Burada belə eləyəcəyik ki, 4 1-ci gələcəkdi. 4 people ə, people deməli decorate insanlar bəzəyirlər houses ə yox hə people decorate houses with lights. Deməli 4 2 1 3 5 doğru cavabdır. Və sonuncu 10-cu testimizdə uşaqlar, deməli burada uyğun əvəzlikləri biz yerinə qoymalıyıq. Nelly likes celebrating holidays with. Biz baxacağıq ki, Nelly burada təkdədir. Nelly üçtəlik istərik qız adıdır. D variantı bura uyğundur. Nelly likes celebrating holidays with her family ikincidə the boy is knocking at the door of uh, of a friend yəni ə, oğlan dostunun qapısını taqıldadır burada uh, of uh, burada olacaq his friend daha doğrusu his friend yes öz çünki oğlanla gedir söhbət uh, i like to give a present to to my parents olacaqdır burada valideynlərimə hədiyyələr vermək istəyi xoşluyuram Deməli, 1-də D, 2-də A, 3-də də C variantı düzgün cavabdır. Belə uşaqlar, bugünkü dərsimiz, bu günlük bu qədər video dərsimizin sonuna gəldik. Növbəti 7-ci dərsimizin testlərlə olan izahında yenidən görüşərik uşaqlar. Sağ olun.